Salam, hər vaxtınız xeyir olsun mənim əziz millətim, əziz xalqım. Mənim 10 aydır mənim balam sentyabr ayından qayıdıb gəlib Türkiyədə. Məni 10 aydır mən öz balama özüm öz evimdə baxıram. 10 aydır. Mənim balamın bir çarəsi, mənim dövlətim mənim səsimi eşitmədi. Mən yalvardım millətimə, dövlətimə, prezidentimə, onun xanımına yalvardım. Dedim mən anayam, nənəyəm, siz də anasınız, siz də nənəsiniz. Siz məni başa düşərsiniz, mənim balam əlimdən gedir. Mənim balam, iki balamı göndərdim müharibəyə, mən pislik eləmədim. Mənim ona əziyyət çəkdiyim balam vəziyyət ağırlaşıb, indi xəstəxanaya, Seymaşqan reanimasiyasına yerləşdiriblər, əlimdən alıb. Mən balamın yanına da buraxılmıram. Xahiş elədim, mənim dövlətim mənim səsimi eşitmədi. Fond mənim gecikdirə-gecikdirə, fond bilirdi ki, bir gün evdə buna nəsil olmalıydı. Fond bunun müalicəsini gecikdirdi. Rusiyadan həkim çıxdı onun vaxtında, ödəmədi ödənişini. Fond mənim balamı bu vəziyyətə salmağını gözləyirdi. Fond istəyirdi ki, mənim balam qazilərə yaranmış fond. İstəyirdi mənim balama nəsə olsun, o şəhid olsun. 11 mini versin, əlvədə bayraq versin, desin, de vətən sağ olsun. Vətən sağ ola bilməz. Çünki mənim balamın qanı vətənə tökülüb. Vətənin hər yeri qaldı, şəhid qanıdı. Mən istəmirəm mənim balam şəhid olsun. Mənim balalarımın balası yetim qalsın. İki qız körbəzi var. 23 yaşında bir yetim yarı var. Ortada qalmasın. Mən balam əziyyət çəkmişdim, zulüm çəkmişdim. Mənim zəhmətim əlimdən getdi balam. Mənim balama kömək istəyirəm.
vəziyyəti nədir? Bax, bu qədər mən sizə müraciət edirəm yenə dönə-dönə. Bu yatağı boş görəndə mənim ürəyim parça-parça olur. Hər gün onu bağırar gəlir, onu yatağına əzərin, atam halinə, atamı bizə ver deyəndə mən onları nə cavab verim. Gəl deyirəm Tomuz'a gedim, gəl deyirəm Bakıya gedim, gələcək ay qızım. Körpə balalar atasını istəyir, belə dəhətim olar ay Allah. Belə dəhətim olar, diri diri. Buna desinlər ki, bunun çarəsi yox.